Mən Paramed klinikasının həkim pediatri Azadlı Şəbnəm. Bugünkü mövzumuz uşaqlarda olan ayaq əyrilikləri olacaq ki, hansı ki valideynlərimizi çox narahat edir. Uşaq ayağa qaldırıldığı zaman dizləri və ayaqlar bir-birlərinə təmas etməlidir. Əgər uşağı ayağa qaldırıldığı zaman dizləri və baldır hissəsi bir-birlərini nəzərə çarpacaq dərəcədə aralı məsafəlidirsə, buna biz o şəkildə ayaq əyriliyi, ginivarum deyirik və tiz yeriməyə başlayan artıq şəkildə uşaqlarda müşahidə edilir. 2-3 yaşa kimi adətən keçib gedə bilir. Yox, əgər uşağı ayağa qaldırdığımız zaman dizlər bir-birlərinə toxunur, ayaqları aralıdırsa, onda belə halda X şəkildə ayaq əyriliyi valgum deyilir və bu da 3-6 yaşlarına qədər keçib gedə bilir. Qeyd edim ki, əyrilik hər iki ayaqda eynidir, simmetrikdirsə, heç bir müalicəyə ehtiyac yoxdur və zaman fiziolojikdir, zamanla keçib gedir. Yox, əgər asimmetrikdirsə, onda və uşaqda da başqa bir şikayətləri varsa, gərəkli araşdırılmalar edilməlidir. Çox zaman bunları raxit adı ilə lazımsız və yaxud da ki, kalsium çatışmazlığı ilə D vitamini və ya kalsium preparatları ilə yükləyirlər. Onu da qeyd etmək lazımdır ki, belə yükləmələr uşaqlara toksik təsir göstərə bilər. Əgər belə bir şeydən şübhələniriksə, mütləq şəkildə analizlər verilməli, analizin nəticəsinə əsasən müalicəyə başlanılmalıdır. Uşaqlarımızı hər zaman qoruyaq, hər zaman sağlam qalın.